Ələtəstar maşeralında mikroavtobusla Kamaz toqquşub 2 nəfər ölüb 4 nəfər yaralanıb. Hadisə Ələtəstar maşeralının 73-cü kilometrliyində, Səliyan rayonunun Şorçulu kəndinin ərazisində qeydə alınıb. Ford markalı mikroavtobusun Kamaza çırpılması nəticəsində Masalı rayon sakini 59 yaşlı Hüseyn Dadaşov hadisə yerində ölüb. Hadisə zamanı xəsarət alara xəstəxanaya yerləşdirilən Maiz Razaquliyev isə tibb müəssisəsində dünyasını dəyişib əzə zaman xəsarət alan Cabat rayon sakini 52 yaşlı Ceyran Abuşova, Masalı sakini 56 yaşlı Eynali Səbziyev, Sumqayıt sakini 52 yaşlı Validənəcəfova və Cabala sakini 58 yaşlı Sara Qasmovanın isə müalicəsi Salyan rayon xəstəxanasında davam etdirilir isə tutub atır. Fakla bağlaraşma qərarıdır.